Ketolayn şampun nədir və hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. Şampunun tərkibindəki əsas təsir edici maddə 2%-lik ketokanazoldan ibarətdir. Ketolayn şampun hansı hallarda istifadə olunur? Bu şampun saç dərisi və bədəndə yaranan göbələk infeksiyaları müalicəsində istifadə olunur. Bunlara da aşağıdakılar aiddir. Kəpəklənmə, seborik dermatit, yəni baş dərisinin və bədəndəki quru və ya yağlı qabıqlanma, günəşdə uzun müddət qaldıqdan sonra dəridə ağ və ya qəhvəyə rəngli ləkələrin əmələ gəlməsi. Sadalanan hallar qaşıntı ilə müşahidə oluna bilər və malassezya adlanan göbələk infeksiyasından əmələ gəlir. Bu göbələk infeksiyasına hər kəsin dərisində rast gəlir. Amma bəzi hallarda həddindən artıq inkişaf edərək böyük problemlərə yol aça bilir. Ketolayn şampunu da bu göbələk infeksiyasını öldürərək onun yenidən inkişafının qarşısını alır. Ketolayn şampunun istifadə qaydası aşağıdakı kimidir. Şampunu hər zaman həkimin təyin etdiyi şəkildə istifadə etmək lazımdır. Bu şampun körpələr və kiçik uşaqlar üçün tövsiyə edilmir. Şampun yalnız saç dərisi və bədən üçün istifadə olunur. Kəpəklənən, quru və yağlanan dəri üçün istifadə qaydası aşağıdakı kimidir. Həftədə 2 dəfə olmaqla 2 həftə ərzində şampun istifadə olunur. 2 həftədən sonra 4 həftəyə qədər həftədə 3 və ya 4 dəfə şampundan istifadə olunur. Daha sonra şampunu simptomların geri gəlməsinin qarşısını almaq üçün 1 və ya 2 həftədən bir həftədə 1 dəfə istifadə olması tövsiyə olunur. Dəridə yaranan ağ qəhvəyə rəngli ləkələrin müalicəsi üçün şampun aşağıdakı kimi istifadə olunur. Şampunu dərinin ağ qəhvəyə rəngli ləkələrinin üzərinə gündə bir dəfə olmaqla 5 gün ərzində istifadə olunur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov.